olur. 2 cür düstur var. Yani A plus B kvadratı çıx 2AB var. Bir de A minus B kvadratı plus 2AB var. Yani ben yoxlamayacağım, çıxmasıyla yazan da olur. 9x bölünsün 9 plus x'in B, bu şekilde bakın. 9 plus x'in kvadratı plus 2 vurulsun bu ikisinin hasili. Yani 9x kvadratı bölünsün 9 plus x beraberdir 40. Müəllimlər, bu ikisini çıxanda bir məxrəzə gətirəndə qalacaq burada 9 plus x da x kvadratı. Bunun kvadratı toplansın. 2 vur 9, 18'i buraya yazıram. Yazıram buraya x kvadratı böl 9 plus x. Çık 40 beraberdir 0. Hemen bu ifadeye t desem, bunlara t desem, alınacak t kvadratı üstte gel. 18 t minus 40 beraberdir 0. Viyet teoremine göre birinci ve ikinci köçler olacak demeli menfi 20 ile 2. Yani x kvadratı böl 9 plus x. Bir defa menfi 20'ye, bir defa ise 2'ye beraber olacak. Buradan tapıram ki x kvadratı beraberdir. Yani evvel axır böyle bir şey alınır da. Plus 20 x plus 180. Burada diskriminant həqiqi köklərinin hasilini tapın deyir. Gəlin baxaq diqqətlə. Görə burada nə səhv getdi? 18 öz yerində. Köklər mənfi 20 və 2'dir. Burada alınır, bunu yazaq bər başda. Minus 2 kız minus 18. Bərabərdir 0. Tənliyinin həqiqi köklərinin hasilini tapın deyir. Yani aydın mesele. Ben 320 hesabı diyelim bayağıdan. Daha doğrusu 360. Yani burada 400 minus 720 alınır da. Hə, düzdür. Yani burada sıfırdan kiçik olduğu için burada həqiqi kök yoxdur. Bunun ise diskriminantı sıfırdan böyük olduğu için burada iki kök. Hansı köçdürsə onu bildik ki o köklər həqiqi köklərdir. Yani bunların da hasili olacaq mənfi 18 C bəndi. Beşinci sual olduqca maraqlı sualdır. Demek müəllimlər, belə eləyirsiniz. İki üsulla deyəcəm sizə. Baxın, bu birincisi, modulda x kvadratı 4x bərabərdir a. Bir dəfə a'ya, bir dəfə də mənfi a'ya bərabər eləsən, bu kvadrat tənliklər ortaya çıxır. Baxın. Buradan. Deməli, hər ikisinin diskriminantı sıfırdan böyük olmalıdır ki, iki kök soldakında, iki kök sağdakında olsun ki, dört kök olsun. Deməli, 16 minus 4 a sıfırdan böyükdür. Buradan da tapıram ki, a kiçidir 4. Burada isə 16 plus 4 a sıfırdan böyükdür. Burada tapıram ki, a böyükdür mənfi 4. Normalde mənfi 4, 4 aralığı kimi gəlir cavab. Amma modul mənfiyə bərabər olmadığı üçün mənfələri atıram. Sıfıra beraber olsa 2 kök var. Yani x kvadrat plus 4x beraber sıfırın 2 kökü var. Ona göre sıfır da alınır. Olur 0-4 aralığı. Bu birinci usul. İkinci usul benim favori usulumdur. Her iki tarafa bir funksiya kimi baxırıq. Bu çok güzel bir yoldu müəllimlər. Demek biri y beraberdir a'dır. Normalde x kvadratı plus 4x'in grafikini mən qurmağa çalışıram. Yani x kvadratı plus 4x'in grafiki nədir? Kökləri 0 ve 2'dir. Yani 0 ve 4'dür daha doğrusu. 0 ve 4. Tepe nöqtəsi ise, yani bunun tepe nöqtəsi, ordinatı nədir? 4 əlavə edib çıxsam, yani bu x plus 2'nin kvadratı minus 4. Bunun tepe noktasının ordinatı mənfi 4'dür. Mənə tepe noktasının ordinatı lazımdır. Apsi mənfi 2'dir. Pardon, burada səhv yazmışam. Bunun kökləri 0, mənfi 4'dür. Bəli. Tepe noktasının apsi mənfi 2'dir. Yani bu parabola ordinatı isə mənfi 4'dür. Bak, belə bir parabola da, baxın. Belə bir paraboladır. Biraz düzeldi. Daha dəqiq olsun.
Bəli. Amma müəllimlər bu ifadə, yəni daha doğrusu bu parabolanın, yəni bu parabol üzərində olan nöqtələrin ordinatlarının modul daxilinə düşdüyünü düşünün. Yəni hansısa bir funksiya modul daxilinə düşürsə, onun qrafikinin mənfi hissəsi simmetrik qalxır yuxarı. Burada məsələ nədir? Sadəcə bu parabolanı qurmağı bacarmaqdır. Yəni təpə nöqtəsinin ordinatı artıq oldu müsbət 4. Artıq aşağı hissə mövcud deyil. Aşağı hissə mövcud deyil. Baxın. Demək belə, Y bərabərdir. A xətti isə budur. Bu olsun, Y bərabərdir A xətti. Müəllimlər, Y bərabərdir A xətti ilə parabolanın neçə ortak nöqtəsi varsa, o qədər sayda kökü var. Məsələn, bu düz xəttlə parabola sıfırla 4'ün arasında olanda her zaman 4 ortak nöqtəsi var. Məsələn, baxın, 1, 2, 3, 4. Deməli, A sıfırla 4 arasında olmalıdır. Hətta burada, belə deyim ki, bir çox sualları cavablamaq olar. Məsələn, baxın, məsələn, A 4 olsa, baxın, bax, belə olsa 3 kökü var. A 0 olsa 0 və 4'ten büyük olsa 2 kökü olur. A 4 olsa 3 kökü olur. Yani bu şekilde yazanda 4 sualın 4'ünü de birden cevaplamak mümkündür. Bak böyle. İndi 6. suala geçecek. 6. sual da bayağı dediğimiz sual kimi de. Doğru çekilirəm. Artık böyle deyim de. Yine de sıfıra çevirenler 2 ve mənfi 2 onda 5. Mənfi 2 onda 5 burada, 2 burada. Sağ tərəf modulda olduğu üçün belə bir yazıya ehtiyac yoxdur. Yəni mənfi 7-yə də gərək yoxdur. Mənfi 2 onda 5-dən sol tərəfdə ədəd götürsəm birincinin əksi çıxır. İkincinin də əksi çıxır, belə olacaq. Buradan tapıram ki, mənfi 2x bərabərdir 14. X bərabərdir mənfi 7. Mənfi 7 düşür mü sol tərəfə? Bəli, düşür. Mənfi 7 köçdür. Mənfi 2 onda 5 iki aralığı ilə həll eləsəm, birincinin özü çıxacaq, ikincinin əksi çıxır. Yəni belə deyim də, topla x minus 2. Qarşısında da mənfi var, onu nəzərə almaq lazımdır. Burada x'ler gelir. Demek ki 2x bərabərdir mənfi 1. X bərabərdir mənfi 0 tam onda 5. Görək səhv olmadı. Demek belə deyim də, topla 3x, 2x öz yerinde, 3 burada attım sağa, mənfi 0 onda 5. Həqiqətən mənfi 0 onda 5'i yazsanız, görəcəksiniz ki, bu 4 elədi. Bu, belə deyim də, mənfi 2 onda 1, 4 çıx 2 onda 5, 1 onda 5 eləyir. Bir cəhə səbir olun. Diqqətlə baxaq. Burada görək hesab səhvi var mı? Mənfi 0,5'i yazdım. Bu birinci modulun qiyməti nə elədi? Mənfi 1 üstə 5. Bu 4 elədi. Bu 4 elədi. İkincidə mənfi 0,5 yazsam. Mənfi 2 onda 5, bu 2 onda 5 elədi. Sol tərəf 1 onda 5 eləyir. Sağ tərəf isə 6 onda 5 eləyir. Yəni ödəmədi. Yəni burada ola bilsin ki, burada modulsuz ifadə olduğu üçün ödəmədi. Yəni yəqin ki, mənfi 7-ni də qeyd eləmək lazımdır. Gərək görmədim də, qoyub yoxlayırıq zaten. 2-dən sağ tərəf üçün ədəd götürsəm, 2-dən sağ tərəf üçün ədəd götürsəm, hər bir modulun özü çıxır. Özü çıxanda belə bir şey alınır. Bərabərdir x plus 7. Buradan da 7 bərabərdir 7. Bu o deməkdir ki, 2-dən sağ tərəf hər zaman ödəyir. Ama 2'nin özü ödüyür mü? 4, 9 burada, 0 burada, 9 burada. 2'nin özü de ödediği için bayağı dedim de, yani ödenirse dol nokta götürürük. Demek burada cevap mənfi 7 ve 2 müsbət sonsuzluğu olur. Yani cevap B bende. Növbəti suala keçen müəllimlər. 7-ci sualda fikir versəniz. Müəllimlər, 7-ci sualda belədir ki,
x kvadrat plus 3 her zaman müsbətdir.